Salam doktor, hara gedirsiniz? Hara gedə bilərik? Əməliyyata, amma təkcə əməliyyat deyil. Edəcəyimiz əməliyyat, əməliyyatdan əlavə olaraq bir kişinin tamamən deyərdim ki, itmiş cinsi fəaliyyətini, kişinin bütün özgüvənini, bütün cinsi funksiyalarını geri qaytaracaq bir əməliyyat etməyə gedirik. Və bu əməliyyata el arasında insanlar xoşbəxtlik çubuğu da deyirlər. Xoşbəxtlik çubuğu nə? Penis protezi edəcəyik. Gedək bərabər izləyək. Doktor, adətən bu əməliyyat kimlərə icra olunur? Hansı hallarda icra olunur? Ha, penis protezi kimlərə olunur? Penis protezi funksiyası ereksiya olmadığı halda, yəni penis sərtləşmədiyi halda və dərman müalicələri və alternativ müalicə üsullarının aparılmasına baxmayaraq müalicə ilə sərtləşmə əldə edə bilməyən, ümumən cinsi əlaqədə ola bilməyən kişilərə penis protezi əməliyyatı olunur və penis içərisində bu protez taxılır. Hansı ki, bu protezi istədiyi zaman, istədiyi qədər və ömür sonuna qədər bundan çox gözəl şəkildə istifadə edə bilir. Bu haqda çox danışmaq istəməzdim. Ondansa davam edək, hər şeyi öz gözünüzlə etap-etap sona qədər görəcəksiniz. Elə isə davam edək. Əməliyyatdan sonra bu protez hiss olunacaq, kənardan bilinəcək. Onu gəlin canlı yerində hər şeyi göstərək, burada izah edək. Bu gördüyünüz, bunlar protezdir. Və üç parçalı protezdir. Üç parçalı, yəni protezin üç hissəsi var. Penisin cinsiyyət orqanı içərisində yerləşən çubuq hissələri sərtləşməni, qalxı benini təmin edən. Onun bir rezervuar, yəni deposu olur. Onun içərisində maye olur, bir də işləmə yeri. Yəni hardan ki toxunub sanki kənardan idarə edirsən, pulplə idarə olunmuş kimi. İstədiyin zaman toxunursan, sərtləşmə olur, istədiyin zaman da geri inir. Bəs təcrübənizdə haran istehsalı protezlərindən istifadə edirsiniz? Bu protezlər Amerika markasıdır, Amerika istehsalı dediyimiz və bunlar hər biri pasportlu, qeydiyyatlı və hal-hazırda bu sahədə istifadə olunan ən keyfiyyətli protezlərdir. Özlərindən antibiotik belə deyib, ətrafına antibiotik verə bilir və həm də penisi müəyyən qədər uzatma da mümkün olur bu protezlərlə. Penisi həm də eyni zamanda uzatma da mümkün etmiyor. Doktor, bəs cinsi sağlam bir insan bu protez yəni taxdıra bilərmi? Ümumiyyətlə, protez cinsi fəaliyyəti, yəni sərtləşməsi olmayan, sərtləşmə problemindən əziyyət çəkən və müalicə ilə bu problemi həll olunmayan kişilərdə istifadə olunur. Ciddi bir yaş məhdudiyyəti yoxdur. Mümkün olan, ehtiyac olan yaşlarda çox rahatlıqla istifadə oluna bilir. Hə, bir də ən çox verilən suallardan biri allergiyası var mı? Normalda allergik deyil bunlar. Orqanizmə heç bir mənfi təsir. Xəstə ilə bərabər, pasient ilə bərabər ömür sonuna qədər bunu rahatlıqla istifadə edə bilir. Doktor, bəs bu protezlərin modelləri varmı, növləri varmı? Təbii ki, var. Protezlər bir neçə növdə olur. Əsasən, molekul dediyimiz tək parçalı protezlər və ən müasir, ən daha belə deyə, praktik və effektiv olan bu üç parçalı protezlərdir. Tək parçalıların xüsusi bir funksiyası yoxdur. Onlar sadəcə penis içərisində yerləşdirilir və kənardan əllə idarə olunur istiqamətdir. Bunlar isə kənardan görünməz, xəstə istədiyi zaman, istədiyi müddət qədər bir toxunuşla sərtləşmə əldə edir, cam rahatlığına istifadə edə bilir. Biz başlayırıq, davam edək, sonunu izləyin. Protezin çubuqları, kaverinə yerləşdiriləcək hissələri, sağ sol hissəsi.
Doktor, rehabilitasiya neçə gün çəkir, nə qədər çəkir? Xəstə bir gün xəstəxanada qalır, bir gün sonra evə yazılır və çəkildə. Sonra istifadə qaydası izah olunur. Çox rahatdır, çox sadədir. Bir dəriyə toxunuşla dəri altına yerləşdirilmiş hissəsi kənardan görülmədiyi üçün xəstənin özündən başqa bunu heç kim görməz və fərq etməz, hiss etməz. Bir toxunuşla ereksiya vəziyyətinə gətirir, digər bir toxunuşla bəs etdiyi qədər əlaqədə olub və sonra geri indirə bilir. Bir gündən sonra rahat evə gedə bilir və rahat şəkildə həyatını davam elətdirə bilir və sonra bunu bir həftə ərzində məşqlərini elətdirir. Ereksiya, qeyri-ereksiya vəziyyətlər elətdirir. Bir aydan sonra tam rahat şəkildə istifadə edə bilir. Bir də əməliyyatdan sonra ciddi bir ağrısı olmaz. Çünki ağrı kəsiciləri verir, xəstə ehtiyac olduğu müddətdə ağrı kəsici qəbul edir. Yəni ciddi bir ağrı olmur. Əməliyyat neçə saat sürür? Əməliyyat gördüyünüz kimi 1 saat 15 dəqiqə çəkdi və uğurla sonlandı. Çox rahat şəkildə. Uzun çəkən bir əməliyyat deyil. Xəstə əməliyyat vaxtı yatdığı üçün heç bir şey hiss etmədi. Rahat şəkildə oyanıb palataya keçəcək. Bir gün xəstəxanadakı qaldıqdan sonra sabah evə yazılacaq. İmpotensiya kimi bilinən cinsi zəiflik bir hökm deyil, bundan barışmaq lazım deyil və hal-hazırda andrologiyanın imkanları, müasir müalicə metodları bu problemin tamamən aradan qaldırılmasına kömək edir. İstər dərman müalicəsi, istər PRP, istər digər müasir alternativ müalicə üsulları və eyni zamanda cərrahi müalicə protez vasitəsilə cinsi zəifliyi tam aradan qalxa bilir. Və bununla bağlı hər hansı bir sualınız varsa, kommentlərdə gözləyirik. Suallarınızı ünvanlaya bilərsiniz, suallarınıza professional cavablar veriləcəkdir. Özünüzü qoruyun, növbəti maraqlı əməliyyatlarda görüşmək ümidi ilə.